idmançılarımızın məşhurluq səviyyəsi, reytinqi ölkədə yetərincədirmi? Media nümayəndələri idmançıların üzərinə atırlar, idmançılar media nümayəndələrinin üzərinə atırlar. İdman mədəniyyətinin zəifliyidir və eyni zamanda idmançıların qeyri-intellektuallığıdır. Bugünkü gün o qədər idman adından istifadə edən şəxslər vardı ki, müəyyən belə deyək, ucuz trendlər vasitəsilə özlərini reklam edə bilirlər. Peşəkar idmançılara baxsaq, görərik ki, peşəkar idmançılarda bu xasiyyət daha az inkişaf edib. Bəzi reklamlara hətta 15-20 min manata gedirlər. Və gülünc gəldi mənə ki, düz deyib, mənim o pula ehtiyacım yoxdur. Təbii ki, hamının pula ehtiyacı var, amma mənim bugünkü gün ona ehtiyacım yoxdur, dövlət tərəfindən təmin olunuram. Amma bugünkü gün gülünc gəlir ki, idmanda o qədər təbliğ olunması və idmanda o qədər o insanlar üzərindən sponsorlarla iş görüləsi adamlar vardı. Amma baxırsan ki, idmandan anlayışı olmayan adamlar bugünkü gün o pulu qazanırlar idman adından. Amma onlar da idman adına qazanırlar, amma kənarda elə hərəkətlər edirlər ki, bunlar birbaşa idmançıların adına yazılır. Bu normal belə deyək, zəncirvari bir şeydir və mən fikirləşirəm ki, ilk öncə sən təbliğ etməlisən ki, sonra da sən sponsorları cəlb edə biləsən, sonra da maraq yarada biləsən.